Bizim bir çox şəxsiyyətlərimiz həcə gedirlər. Məsələn, mən çoxlarını kömək edirəm, həcə gedirlər. Amma özüm həcə getmirəm. Mənim həcim Məkkəm Heydər Əli fondudur. Mən ora gələndə, oradan ideyalar alanda, onlarla əməkdaşlıq edən daxilən saflaşıram. Əvvəllər mən Azərbaycana gələndə fikirlərim pərakəndə şəkildə olurdu. Məsələn, bir xəstəni müalicə eləmək lazımdır, bir məktəb tikmək lazımdır, orada yol lazımdır, bulaq çəkdirmək, nə bilim, şəhidlər xiyabanında hərəkət və ilaxır. Amma bugün mən gələndə birinci növbədə zəngləşirik, Heydər Əli fonduna gəlirəm, məsləhətləşirik və planlı şəkildə işlər görürük. Və mən oradan çıxanda özümü elə bir daxilən təmizlənmiş, daxilən xalqım üçün daha vətənpərvər bir ruhda vətəndaş kimi hiss edirəm. Bax, bütün bunlara görə biz birinci növbədə Heydər Əliyev ideyalarına, Heydər Əliyev şəxsiyyətinə və həmçinin onun bizə miras qoyub gedib ideyalarına görə Heydər Əliyev fonduna və Heydər Əliyev fondunun prezidenti Mehriban xanıma minnətdar olmaq. Azərbaycanlı iş adamı və xeyriyyəçi Gülağa Tənha da qurultay iştirakçısıdır. O bu qurultaya böyük ümidlə baxdığını deyir. Gülağa Qəmbərov deyir ki, məhz birinci qurultay onu doğma torpağına qaytardı. Məhz ümumilli lider Heydər Əliyevin çağırışı ilə uzun illər xaricdə yaşayan azərbaycanlı iş adamı vətəninə gəldi və indiyədək fəaliyyətini xeyriyyəçilik işləri ilə davam etdirir. Deyir ki, sadə azərbaycanlılara kömək etmək hər bir imkanlı azərbaycanlının müqəddəs borcu olmalıdır. Özbəkistandan, Kanadadan, Almaniyadan, İspaniyadan bir çox xarici dövlətlərdən olan dostlarla da elə bax, bu gündə mənim görüşlərim oldu, söhbətlərim oldu və biz hamımız birləşib, bizim ali məqsədimiz Azərbaycan xalqını xoşbəxt, Azərbaycan dövlətini ən qüvvətli dövlətlər sırasında görmək istəyirik. Əlbəttə ki, sabahki qurultayda Dağlıq Qarabağ münaqişəsi əsas müzakirə mövzularından biri olacaq. Xeyriyyəçi 20% torpağını itirmiş, 1 milyon qaçqın və məcburi köçkünü olan, dəfələrlə soyqırımlara məruz qalan Azərbaycanın hələ də öz sözünü dünya ictimaiyyətinə lazımi səviyyədə çatdırmamasını təəssüflə vurğuladı. O, bu işlərin gücləndirilməsi məqsədi ilə dünya azərbaycanlılarının Heydər Əliyev fondu ətrafında birləşməsini vacib sayır. Gülağa Qəmbərov Xeyriyyə fondu dövlət strukturları və Heydər Əliyev fondunun tövsiyəsi ilə bir sıra silsilə işlər görüb. Ümummilli lider Heydər Əliyevin 80 illik yubileyi ilə əlaqədar Şuvalan qəsəbəsində lal kar uşaqlar üçün internat məktəb dikilərək istifadəyə verilib. Həmçinin Masallıda, Şamaxıda yeni təhsil ocaqları müasir standartlara uyğun yenidən inşa olunaraq məktəblilərə hədiyyə olunub. Yüzlərlə ağır xəstə onun mərhəməti nəticəsində yenidən həyata qaytarılıb. Aynur Nadirqızı, Alik Bəxtiyaroğlu, Lider TV.